Abşeron rayon Məhəmmədi qəsəbəsində 3 sot torpaq sahəsində 6 qaraj, 4 otaq həyət evi satılır. Sənəd həm evin, həm torpağın kupçasıdır. Həyət qapısı və qaraj qapısı jalüz qapıdır. 2-3 maşın rahatlıqla daxil olur. Dörd bir tərəfinə keçid mümkündür. Bütün ev kamera sistemi ilə təchiz olunub. Sənədlər də qeyd etdiyim kimi qaydasındadır. Həyətə girişdə besetkadan inşa olunub, ağac və güllər də əkilib. Qiyməti qeyd etdiyim kimi 125 min manat, sənədi kupçadır. Bura dəhliz, pol laminatdır, tavanın hündürlüyü 3,20-dir. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və qonaq otağı. Evin qiyməti 125 min manat, sənəd kupçadır, yerləşmə yeri Məhəmmədi qəsəbəsidir.